6-cı sinif monitoring imtahanına hazırlıq məqsədi ilə dəstək videomuz davam edir. Bizim birinci bölməmizdə kəsirlər mövzusuna baxacağıq. Kəsirin əsas xassəsi nədir? Kəsirin ixtisarı nədir? Kəsirdə bilirik ki, məsələn yazıram 3/2. Bax, ən sadə bu 2/3 deməkdir. Yadda qalsın, surəti bölürük məxrəcə. Yuxarı surətdir, aşağı hissə məxrəcdir. Yəni 3/2 o demək ki, sürəti bölürük məxrəcə. Yəni 2/3. Məsələn, deyirəm ki, bunu kəsrə çevir. 5/6 olacaq 5/6. 5 sürətdə, 6 məxrəcdə. Kəsrin əsas xassəsi nədir? Kəsrin sürətini və məxrəcini eyni bir ədədə vursaq, kəsrin qiyməti dəyişməz. Məsələn, 3/2 deyil, vururam sürətdə, məxrəci də, tutaq ki 2-yə, üstünə yazıram 2. Başlayıram vurmağa 2-yə, 2-ni 2-yə, 3/2-yə. Nə eləyir? 6/4. Baxın, 3/2 ilə 6/4-ə bərabərdir. Və ya böləndə, məsələn, 12/8-dir. 12/8-in sürətinin və məxrəci 8-də, 12-də hər ikisi 2-yə də bölünür, 4-ə də bölünür. 4-ə bölsəm 8/4, 12/4, 3, 8-də 4-ə bölünür, 3/2. Bax, bu kəsirlər bərabərdir. Yəni, kəsirin əsas xassəsi odur ki, kəsirin sürətini və məxrəcini eyni bir ədədə vursam və ya bölsəm, kəsirin qiyməti dəyişməz. Məsələn, deyir ki, boş xanaları doldur. Yəni, nə yazsam doğru bərabərlik olar? Bax, burada, burada və burada. Baxıram ki, 3-dən 6-nı necə alıb? 2-yə vurub. Mən də onda 1-i vururam 2-yə. Olur, sual işarəsinin yerində nə? 2. Baxıram ki, 18 alıb. 3-dən 18-i necə alıb? 6-ya vurub. Mən də onda 1-i götürürəm, vururam 6-ya. Olur 6. Baxıram ki, 7-ni necə alıb? 1-i nəyə vurub? 7-yə. Mən də götürürəm, 3-ü vururam 7-yə. Olur nə? 21. Deməli, boş xanalarımızı bax bu şəkildə doldurmuş olduq. Məsələn, belə bir tənliyə baxaq. Yazıram. 5x-8 böl 5 bərabərdir 45/18. Baxıram ki, 45-45-ə bərabər olub. Nəyə vurub? 9-a. Deməli, buranı da 9-a vurmalıdır ki, bu 18 alınsın. Bəs sual yaranır. Nəyi 9-a vuranda 18 eləyir? Əlbəttə ki, 2-ni. Deməli, 5x-8 bərabər 2. Bu tənliyin həllinə də baxaq ayrıca. Bu haqda danışmaq istəyirəm. Deməli, bu tənliyin həllində nədir bizim əsas lazım olan bir şey? Bu tənliyin həllində bizə lazım olan odur ki, mən tutaq ki, sənə vermişəm bir dənə x. Sən almısan bu x-i, necə 5x eləmişsən? Bilirik ki, burada vurma əməli var. Vurmuşsan 5-ə. Sonra nə eləmişsən? Çıxmışsan 8-i. Bərabər cavab nə olub? 2. İndi mən sənə deyirəm ki, geri qayıt. X-imi mənə qaytar. Sən indi nə eləyəsən? Bu elədiyin əməlləri tərs gedəsən. Çıx 8 deyil. Üstə 8 gələsən. Üstə 8 gəldi. 5 vur x bərabərdir 10. 5-ə vurmamışdım. İndi 5-ə böl. 10 bölünsün 5. X də bərabər nə alınacaq? 2. Deməli, cavabımız oldu nə? 2. Davam eləyək. Kəsirlərin ixtisarı nədir? Kəsir verəcək mənə bir dənə. Deyəcək, ixtisar elə. Nə edəcəm? Kəsirin ixtisarı odur ki, sürəti də, məxrəci də birdən fərqli, eyni bir ədədə bölməliyəm. Yəni, bu da ixtisar. Bax, özüm düşünürəm. 28 ilə 64, 28 çox ədədə bölünür. Məsələn, 7-yə bölünür. 64 7-yə bölünür? Yox. Məsələn, 28 2-yə bölünür. 64 2-yə bölünür? Bəli, bölünür. Deməli, hər ikisini 2-yə bölə bilərəm. 64-ü 2-yə bölürəm. Fikrimdə böldüm 32. 28-i də 2-yə böldüm 14. Davam edirəm. Yenə ixtisar gedirsə aparıram. 32 ilə 14. Hər ikisi
32 4-ə bölür. Durub tez 32-ni 4-ə bölə bilmərəm. Əvvəlcə baxıram görək 14 də 4-ə bölünür? Yox, bölünmür. 32 2-yə bölünür. 14 də 2-yə bölünür? Bəli. 32-ni 2-yə böləndə 16, 14-ü 2-yə böləndə 7. Baxın, artıq heç birində ortaq yoxdur. 7 7-yə bölünür, 16 7-yə bölünmür. Daha ixtisar yoxdur. İxtisar yekunlaşdı. Cavabımız oldu 16-da 7. Məsələn, birini də götürürəm. Yazıram 90-da 60. Hər ikisi 10-a bölünür. Çünki sonu 0-la bitir. 10-a böləndə, 60-ı 10-a böləndə 6. Daha mən bura durub 10 yazmıram. Uşaqların ən çox elədiyi səhvlər. 10 yazmıram ora mən. Fikrimdə başlayıram tutduğum ədədə bölməyə. 60-ı 10-a böldüm 6. 9-u 10-a böldüm. 90-ı 10-a böldüm 9. Baxıram yenə 9 ilə 6 ixtisar gedir. Gedir. Hər ikisi 3-ə bölünür. 9-u 3-ə böləndə 3. 6-nı 3-ə böləndə 2. Daha ixtisar yoxdur. Cavabımız oldu 3-də 2. Məsələn, bir ixtisara da baxaq. 12 ilə 3. 12 4-ə bölünür. 3 4-ə bölünür? Yox. Hər ikisi nəyə bölünür? 3 nəyə bölünür? 3-ə. 12 də 3-ə bölünür? Bəli. 3 3-ə 1, 12-ni 3-ə 4. Cavab oldu 4-də 1.